Komandir bizim üçün nümunə oldu orada. Bizim üçün nümunə oldu ki, biz həmin döyüş tapşırığı yerinə yetirdik. Arxamıza gəl deyən komandir idi, irəli deyən yox. Komandalar müxtəlif olur. Məsələn, lider var, bir də boss var. Boss tapşırıq verir, elətdirir. Amma lider isə öndə gedir. Komandir bizim üçün lider idi. Liderdən əlavə böyük qardaş idi. Bütün problemlərində, şəxsiyyətlərin hansısa kimdən soruşsan, həqiqətən çox öz ailəsi kimi onun ailəsinin probleminə yanaşardı. Deyirdi ki, bu vətən bu günləri unutmaz inşallah. Biz bir vətənə xidmət edirik. Torpaqlarımız işğal altındadır, gələk qoruyaq. Biz gələk torpaqlarımızı alaq. Vətənə bağlı bir insan idi, vətənin sevən bir insan idi. İstəmirdi ki, kimsə incinsin, kimsə anası gözü yaşlı qalsın. Şəhid adı eşidəndə çox pis olur. Hərbi hissə komandiri o durub gedər, ön hissəni özü qırar, yer ki, ardımca. Amir çox vətənpərvər idi. Həmişə torpaqdan, bayraqdan, dövlətdən danışanda fəxirlə danışırdı. Mən də çalışıram ki, Amir kimi olaq. Bizim üçün vətən Amirdən başlayır. Biz vətəni sevməyi Amirdən öyrənmişik. Çox ciddi bir insan idi. Mənə elə gəlirdi ki, o işindən irəli gəlirdi bu, amma özünün xarakteri, xasiyyəti də elə biriydi. Ciddi idi, ağır xasiyyəti var idi. Təsadüfən zarafat edərdi. Biz onun zarafatlarını çox da görməzdik. Vətəninə, dövlətinə bağlı olduğu qədər də ailəsinə də bağlı bir insan idi. ...2016-cı ildə onun aprel döyüşlərində iştirakından məlumatımız vardı. O evə deməmişdi. Yalnız qazetdə çıxandan sonra mən atasına zəng elədim. Demirəm, bir təbrik edirəm. Bəs Amidə demədi, nə, Amid döyüşdə olub. Dedim, bəs qazetdə ona medal veriblər. Aprel döyüşdə. Demək, hətta evdə də deməmişdi ki, mən o döyüşdə... Sən demə, o tankla birbaşa Lalatapaya ilk çıxan da o olub. Beş yaşı olardı. Televiziyada Həzi Aslanovun filmi gedirdi. Mehmandarov orada Həzidən soruşur, kim olacaqsan? Deyir ki, general olacaq. O söz sanki Amidin beyninə həkk olmuşdu. Soruşardı Amid, kim olacaqsan? General olacaq. Amid böyük gəldi, birinci sinifə getdi. Kim soruşardı Amid, nə olacaqsan? General olacaq. Həmişə oyundan söhbət əsnasında deyirdi dayı, yəni mən öz sənətimi vurğunuyam. Yəni o ta uşaqlıqdan indi bu sənəti sevirdi də, yəni indi onu o sənətdən qırağa başqa bir peşəyə yönəltmək bu qeyri-mümkün idi. Ona görə o, yəni o sənətin dalında getdi, o sənətin vurğunluğu, yəni onu o səviyyə gətirib çıxartdı. Amid Heydərovun özünün yaşadığı evin qarşısı şəhid Arzuman Əsədullayevin adını daşıyır. Evinin arxasındakı küçə isə general, iki dəfə Sovet və qəhrəmanı Həzir Aslanovun adını daşıyır. 6 yaşa çatandan sonra yaxınlıqdakı məktəb, indi qarışıq tipli gimnaziya adlanır, vaxtikən internat orta məktəbidir. O da şəhid Vali İbrahimovun adını daşıyır. Amid təsəvvür edir ki, belə bir mühitdə böyümüşdür. Amid
Hamidin iki dənə bibisi oğlu idi, hərbiçi idi. Hamid elə bil ki, onları gedərdi. Onlar gələn kimi Hamid gedərdi onlara. Onların paltalarını giyərdi, papağını qoyardı. Bu şeyləri, pağınzadını taxardı ki, elə deyirdi ki, mamama gedərəm. İrdim Hamid, o çox çətindi, həm də iki dənə uşaqdı da, ayrı düşməyə. Dedi, yox, mamama gedərəm. Bizim mərhum müəllimimiz vardı, Məhərrəm müəllim. Onun sinifin generalı seçmişdi, onun sinifin general olmaq istədiyinə görəsin. Amma məktəbi də yaxşı oxuyurdu, orta məktəbi yaxşı oxudu. Bu yaxınlarda bir hərbi müəllimi vardı, deyir ki, 5-ci sinifdə idi, belə deyir, oxuyurdu. Bizdə deyir, komissarlıqdan adamlar gəlmişdi, bir komissar gəlmişdi, sosialı. Deyir, bir də gördüm, bir də uşaq qapını döydü, girdi içəri, dedi, mənim komissara bir sualım var. Deyir, hamımız qaldıq ki, görəsən, uşaq komissara nə sual verəcək? Deyir, dedik, deyinə sual verir komissar. Dedim, mən hərbiçi olmaq istəyirəm, nə eləməliyəm? Dedi, sən hərbiçi olmaq üçün gələk dərslərini yaxşı oxuyasan, hərbi texnikanı, zadı yaxşı öyrənəsən ki, gedib Heydər Əliyev adına Ali Hərbi Məktəbi oxumalısan, sonra hərbiçi olarsan. İkinci sinifi qutardı, getdi Heydər Əliyev adına Ali Hərbi Akademiyaya sənəd verdi. Mən çox təkid qaldım ki, bəs, bəlkə oraya gedməyəsən, oraya biraz müharibə dövrüdür, çətindir. Belə bir söz dedi ki, bəs, onda kim gedməliydi ki oraya? Mən gedməyim, obrisi gedməsin, biz gedməliyik, bizim vətənimiz, torpaqlarımız erməni işğalçıların əlindədir. Mən bunu oxuyacağım və gedəcəyəm, vuruşacağım da orada. Torpaqlarımızın azad eləməsində əlimdən nə gələrsə eləyəcəyəm. Çox razı idi, çox. Hər il öz yoldaşları ilə gələrdi. Yoldaşları deyirdi, bizi orada saxlayan elə bil Hamidin məhəbbətidir, Hamidin belə zövqidir. Hamid çox belə vətənpərvər, ailə canlı, belə qohumparası uşaq idi də. O elə bil ki, Allah bir dənə vergi vermişdi ona. Ya bununla döyü, ya bununla. Allah'a çövrəkən döyü. Sen, sen. Sen daha iyi izlə. Ben daha iyi izlə. Gözlə görə bacansın deyə. Ya bunda, gözlə bunda. Hava görəkən. Aman, bunda. Bundadır? Ha. Sən hansında deyirsən? Bunda. Şahit bundadır, sən hansında deyirsən? Ne bakıyorum ben soğuyu? Hərbi biliyi çox yüksəkdir. Məsələn, gəlirdi, deyir ki, texnikadan əsəb belə bir nasazlıqlar, heç baxmadan, getmədən, deyir, sol tərəfə bax, solda blok var, onu çıxartaq təzindən, kabirdir, ha, ona baxın, gör ondandır. Komandaya deyirdik, məsələn, bu atış apardıq, bu oldu, deyir, sürücünün arxasında deyir, 40 ayaq var, ora baxın, oradandır, 100%. Yəni, belə bilirdi ki, baxmadan, tankın içində girmədən, deyir ki, ora baxın, orada olmasa gələrim, deyir ki, hə, oradandır, çıxıb yerindən. Siz onu bərkidin, payatlatdırın, yerləşdirin. Yəni, bu cür komandir olub bizə. Məktəbi qutardı, leytenant rütbəsini aldı, Ağzəbədiyə gəldi. Ağzəbədiyə işlədiyi müddətdə Lələtəpə müharibəsi başladı. Hamid o tankı seçmişdi, Hacı Aslanovun davamçısı olduğuna görə tankı seçmişdi. Lələtəpəyə ilk tankçılardan da biri Hamid olmuşdu. Bizim hörmətli prezidentimiz
növbədən kənar ona kapitan rütbəsi verdi. Leytenant idam edir onda, kapitan rütbəsi verdi. Sonra oradan gəldi Beyləqana, Beyləqanda işlədi. Beyləqanda işlədiyi dövrdə ona mayor rütbəsi verildi növbədən qabaq. Yaxşı fəaliyyət göstərdiyinə görə. Sonra Tovuz müharibəsi, orada da iştirak eləmişdi. Düşmənin ön xəttini yarmaq üçün rəllədik. Və qızğın döyüşlər gedirdi. Rabitədə qulaq asırdı komandinin səsinə, komandinin verdiyi tapşırıqlara, digər bölmələrin səsinə. Tamam başqa cür bir hiss idi ki, təlimdən fərqli idi. Artıq burada belə deyək də, yəni torpaq alırdın. Hər addımın bir sevinci idi. Hər tankın sepinin hər dəfə bir fırlanmağı biraz da irəli idi. Biraz da irəli gedirdi. Biz də aparan, irəli aparan bizim hərbi hissənin. İrəli aparan həmin sevinci idi. Həmin fəxr idi ki, irəlilədiyi düşmənin öyə danışdığı, fəxrlə danışdığı ki, bizim belə bir ön xəttimiz var, belə qüvvətləndirilmişik, 2017-ci ildə mühəndisliyi elan eləmişik, belə bərkitmişik. Həmin ön xətti bizim mənə olduğum bölük artıq gün ortaydı yardıq. Həmçinin digər istiqamətdə. Mən əvvəl məsuliyyət özümdə hiss eləmirdim, çünki məndən böyük o idi. Hər şeyi onun üstünə atırdım. Deyirdim, Amid bilər. Amma indi çox şeyləri mən düşünməliyəm, çox şeyləri mən eləməliyəm. Böyük arxam idi, dayağım idi mənim, hər şeyim idi. Amid kimi bir insanın həyat yoldaşı olmaq fəxirdir. Amma ki, elə bir mükəmməl insanı itirmək də çətindir. Düşünəndə ki, Amidi daha görmərik, çətindir bəli. Bu da atamın nəyidir, atanın? Bu işlə qədər, bu qəhrəmi atasın. Allah ona iki dəndə təmiz pay evlad verir. Uşaqlar soruşur ki, nənə, ata şəhid olmasaydı, indi bizim yanımızda olardı. Uşaqlar dərk eləmir, biz onları, onu daha görmərik. Uşaqlar elə deyir, hə, şəhiddir bu, ya gələr, ya böyük. Uşaqlar hələ dərk eləmir, biri 7 yaşdadır, biri 6 yaşdır. Nə dərk edirlər, heç. Amid vətəni seçdi. Amid öz tanqindən də yazmışdı, Şuşə son mənzilimizdir. Onun ən böyük arzusu Azərbaycan torpağının ərazi bütövlüyünün təmin olunması idi, Qarabağın alınması idi. O arzu həyata keçib. Digər bir arzusu əlbəttə balaların xoşbəxt görmək idi. Mən inanıram ki, həm dövlətimizin qayğısı, həm də atası Rəbbil çox zəhmətkeş bir insandır. Mən inanıram, o, dəfələrlə ona demiş ki, mən inanıram, o elə həmin balalarda Amidə oxşar, Amid ruhunda tərbiyə eləyəcək. O balalar da bir qızı, bir oğlu qalır. Onlar da mən inanıram ki, Amid kimi vətənpərvər olacaq. Onlar da Amid kimi ən yüksək zirvələrdə olan ləyaqətli bir vətəndaşlar olacaqlar. Mən bir baba kimi mən istərdim ki, onun yadigarları qız və oğlan Şəms qızın adıdır, oğlanın adı da Səiddir. Yəni, Amidə layiq övladlar olsunlar. Gələcəkdə də yəni, Amidin adını yüksək səviyyədə saxlamaq şərti ilə onun yolu davam eləsinlər. Onlar bir dəqiqə evdə olmayanda hələ babası da biz də çıxırıq, evin dadı yoxdur. Evin dadı yoxdur, uşaqlar evin dadıdır. Uşaqları çox, çox istəyirik. Biz elə baba nənədən döyürük, Allah axıracan versin. Biz Amidin ruhunu incidə bilmərik. Heç vaxt deyil. Nə qədər ömrüm var,
Mən onları elə, onlar qaldı gözümün qabağında. Hər gün soruşurlar, çünki hər gün danışırdılar, hər gün görürdülər atalarını. Hər gün soruşurlar ki, ata hardadır? Mən onun keçdiyi yolu, onun göstərdiyi qəhrəmanlığı hər gün danışıram uşaqlara. İstəyirəm ki, bilsinlər, dərk eləsinlər ataları necə bir qəhrəmandır. Və ona uyğun hərəkət eləsinlər, onun adına layiq hərəkət eləsinlər. Çalışıram uşaqları, elə büyüdüm. Hər gün danışıram Amiddən onlar üçün, hər gün Amidin. Biz ev deyirik, Amidin məzarına atanın evi deyirik. Hər gün aparıram onları, istəyəndə gedirik, danışırıq, qəhrəmanlığı barədə. Yoldaşları gəlmişdi, mən onlara sual verdim ki, bəs Amid necə oldu? Deyir, bizi 5 tank, 6 tank ayırmışdılar. Hərəmiz bir istiqamətlər girməliydik. Amid deyir, komandir idi, bizim iki tank önə keçdi, qabağa keçdi. Onlar bizim tankları vurdular. Uşaqları çıxarda bilmirdik snayperlə, başqa şeylərlə atırdılar, çıxarda bilmirdik. Amid deyir, onda özü, öz tankına əyləşdi. İrəli gəlib, həmin tankı da keçdi. Orada üç post olub. İki postu keçib, üçüncü postda kimi gedib ora kimi. O ataş nöqtəsinə kimi gedib, bilmirəm, 39 mərmi deyirlər, belə deyirlər, olub, bütün mərmiləri atıb. Mərmilər qutardıqdan sonra istəyib geri qayıdanda, orada onların dediyi deyirəm ki, bu komandir tankı obri tanklardan seçilir antenəyə görə. Onlar da yəqin ki, hərbiçilər də biliblər, ermənilər. Onun tankını iki dənə raketli, nədir, bilmirəm, vurmuşdular. Amid orada şəhid olmuşdu. Hərbi hissə komanda özü sipər elədi ki, bunun tankı vurula bilər, amma arxada gələn o branjetdə olan quru qoşuna motosiklet bölmələri, yəni onlar keçsin, irəliləsin. Bizim ən ağır tapşırığımız ön xəttin yarılmağı idi. Ön xəttin yarılmaq üçün də məsələn normal bir insan ayaq üstə getsə o vurula bilər, şəhid ola bilər. Amma texnikanın olmağı, texnikanı yenə deyirəm, texnika qıraqdan motosiklet bölmələrə elə bir fəxri daş yaradırdı ki, o döyüşü. Siz tankistlər gələndə sevinirdilər. Daha o həmin vaxtı ki, tankistlər gəldi. Yəni tankın özünün qəzəbi, vahiməsi, səsi düşmənə elə bəs edirdi. Bazar günləri evə gəlməzdi. Bir dənə ad günündə masada oturmazdı. Deyəli, vətən bu günü unutmaz. Amid evlə vətənpərvər idi. Dostları da deyir, Amidin dəfininə evlə adam gəlmişdi. Biz onları heç tanımırdı. Hamısı onun xətrinə, onun hörmətinə, onun məclisində evlə adamlar gəlir. Biz onları tanımamış ol, biz onları görməmişdir. Hamısı Amidin evlə. Gələn gəlib deyirdi ki, bəs Amid bizim oğlumuza belə hörmət eləyib, qardaşımıza belə hörmət eləyib. Amidin ağzından biz eşitməmişdik ki, belə lirikli bizi də olub, mən belə eləmişəm, elə eləmişdik. Heç belə sözləri ağzına. Hamısı gələnlər deyir ki, Amid bizə belə qayğı göstərib bizim uşaqlarımız. Çətinliklər qabaqdadır. Uşaqlar indi biraz az sual versə də, hələ suallar qabaqdadır. Bunlara cavab vermək lazımdır. Bir də onları Amidə layiq böyütmək lazımdır. Çalışıram mən də.